Salam, sizinlə mən kontaktomun eksperti Sevincdir. Bu videoda Panasonic'in nəmləndirmə funksiyası da olan hava təmizləyici qurğusundan danışacağıq. Qurğu rahat daşınandır və kompakt dizayna malikdir. Kənar hissədə olan tutacaqlar vasitəsilə təmizləyicini evin istənilən hissəsində rahatlıqla yerləşdirmək olar. Kondisionerlərdə olduğu kimi bu qurğuları da otağın sahəsinə uyğun seçmək lazımdır. Məsələn, yanımda gördüyünüz Panasonic 40 kvadrat metr ərazi üçün nəzərdə tutulub. 1 saat ərzində 306 metr kub ərazini təmizləyərək 500 qram su buxarı ilə nəmləndirə bilir. Hava təmizləyici üçün bu çox yaxşı göstəricidir. İş prinsipi isə o qədər də gəliz deyil. Çirkli və əlverişsiz hava gördüyünüz bu qapağın kənar hissələrindən qurğunun içərisinə sorulur. Qapaq havanın çirklik dərəcəsinə uyğun açılıb yığılır. Bu proses mega catcher adlanır. Daha sonra içəridə filtrlər hesabına təmizlənərək hava nəmləndirilir və üst hissədən otağa geri ötürülür. Bu filtrlər HEPA filtr, qoxu filtri və nəmləndirici filtr olaraq 3 hissəyə bölünür. HEPA filtrin funksiyası havada olan çox kiçik hissəcikləri və tozları özündə saxlamaqdır. Qoxu filtri tərkibində kömür olduğundan otaqda olan pis qoxuları və siqaret tüstüsünü aradan qaldırır. Nəmləndirici filtr isə adından da göründüyü kimi havanı nəmləndirir. Əlbəttə ki, bunun üçün bizə su lazımdır. Suyu kənar hissədə yerləşən bu konteynerə doldururuq. Konteyneri yerləşdirdik və artıq qurğunu işə sala bilərik. Bu qədər sadə. Bəs qurğuya necə qulluq etməliyik? Filtrlərin özlərini necə təmizləmək lazımdır? İstifadə müddəti nə qədərdir? İlk öncə onu qeyd edim ki, filtrləri təmizləmək üçün kənar yuyucu vasitələrdən istifadə etmək olmaz. Bu, sizin filtrlərin daha tez sıradan çıxmasına səbəb olacaq. Başlayaq HEPA filtrdən. Bu filtr orta hesabla 2 həftədə bir dəfə təmizlənməlidir. Lakin filtrləri təmizləyərkən biraz ehtiyatlı olmaq lazımdır. Yumşaq bir fırça seçib, ehmalca zədələmədən təmizləyə bilərsiniz. Hətta təklif edərdim ki, toz soranın kiçik fırçalı başlığı ilə təmizləyəsiniz. Bu cür daha yaxşı effekt əldə edəcəksiniz. Qoxu üçün nəzərdə tutulmuş filtri də eyni ilə bu qaydada təmizləmək lazımdır. Sadəcə nəmləndirici filtri ay ərzində bir dəfə 40 dərəcədən aşağı temperaturda yüngül durulamaq olar. Açığı Panasonic filtrlərinin istifadə müddəti ilə məni çox təəccübləndirdi. Hər biri üçün tam 10 il nəzərdə tutulub. Bu isə bir filtr üçün maksimal müddətdir. İdarə etmə panelinə baxsaq, ilk olaraq uşaq kilidini görürük. 3 saniyə basıb saxlayaraq aktivləşdirə bilərik. Daha sonra qurğunun işləmə vaxtını 2, 4 və 8 saata qədər təyin edə bilərik. Gördüyünüz bu düymə isə üst pərlərin hərəkətini tənzimləyir. EconNavi. Bu çox maraqlı bir funksiyadır. Qurğu gün ərzində daha çox qoxu və çirk yarana biləcək saatlarda havadakı çirklik dərəcəsini müəyyən edir və ona uyğun sürətini avtomatik olaraq özü tənzimləyir. Təmizləyici bunu kənar hissədə yerləşən toz və qoxu sensoru ilə müəyyən edir. Davam edək. Digər düymə bizə çirkin növünü seçmək imkanı verir. Bu hissədən isə işləmə sürətini tənzimləyirik. Havanın təmizlənmə, həm təmizlənmə, həm də nəmləndirmə və avto rejimlərini buradan seçə bilərik. Nəhayət, nanoe funksiyasına gəlib çatdıq. Nanoe texnologiyası içəridə yerləşən elektrod sayəsində daha effektli, çox kiçik buxar yaradır. Bu buxar hissəcikləri havada olan mikroorqanizmləri sanki tutaraq onları məhv edir və eyni zamanda tək havanı deyil, dərini də nəmləndirir. Nanoe funksiyasını aktivləşdirmək üçün EconNavi ilə işə salma düyməsini eyni anda basıb saxlamaq kifayətdir. Qabaq hissədə isə indikatorlar yerləşir. Qurğu buradan bizə filtrlərin dəyişmə vaxtını, havanın çirklilik və rütubət dərəcəsini və başqa amilləri bildirir. Panasonic hava təmizləyici haqqında bu qədər. Ümid edirəm, bütün bu məlumatlar sizin üçün faydalı oldu.